Siz şehit valideynleri, atalar, analar ve gazilerimiz. 27 sentyabr anım günüdür. Biz bugünle sizinle birlikte şehitlerimizin aziz hatırasını yad etmeye toplaşmışız. İcazı verin tedbirimize başlamazdan önce ümummilli lider Heydar Aliyev'in ve bütün şehitlerin hatırasını bir dakikalık sükutla yad edek. Şehitlerimize gani gani rahmet eylesin. Kansız, kadasız ötüşmeyiz. Her torfağa kan tökülende vatan olur. Bəli, şehitlerimiz öz kanıyla zəfər kazanarak qələbə sərnaməsi yazdılar. Bu günleri biz onları hatırlayacak ve ruhlarına dualar okunacak. İndi ise icazı verin, çıxışsın söz Masallı Rayon İcra Hakimiyyətinin başçısı Cənab Araz Əhmədov verilir. Şehit valideynleri, hürmetli qaziler, müharibə iştirakçıları,
Hürmetli tedbir iştirakçıları, hanımlar ve canavlar. Azerbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Başkomandanı, Respublikamızın hürmetli Prezidenti İlham Əliyev canavlarının 2020-ci il 2 dekabr tarifli sərəncamı ilə Azerbaycan Respublikasında Anım Günü təsis edilmişdir. Hər il 27 sentyabr ölkəmizdə təntənəli surətdə Anım Günü keçirilir. Lakin bu gün rəsmi təsis edilməsə də, müharibədən sonra bütün müharibələrdən keçən müddət ərzində ilk şəhidimizi verəndən ta bu günə qədər elə bir günümüz olmayıb ki, biz şəhidləri yad etməyək. Elə günümüz olmayıb ki, biz şəhidlərin ruhuna ehtiramımızı bildirməyək. Hörmətli şəhid valideynləri, ta tarixi qədimdən biz ana və vətən kəlmələrini bir yerdə işlətdik. Ana, vətən, vətən ana oldu. Sonra şəhid oldu. Sonra ana, vətən və şəhid kəlmələrini işlətdik. Hələ ulu babalarımızdan, Dədə Qorquddan vətən sevgisini öyrəndik. Əgər torpağı əkib becərməsən, onu qorumağına dəyməz. Vətəni qorumasan, onu əkib becərməyinə dəyməz, nəsihətini aldıq. Sonra dinimizdən, imanımızdan vətəni sevmək imandır öyrəndik. Sonra klassiklərimizdən vətəni sevməyən insan olmaz, olsa da ol şəxsdə vicdan olmaz öyrəndik. İllər keçdi, vətəni sevdik. Öz balasını cəbhəyə yola salan ananın ağzından get ay bala, biz sənsiz də dolanarıq, uğur olsun yoluna. Qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Sən düşmənin qabağında möhkəm dayan qürurla, silahını təmiz saxla, atını da tumarla, nəsihətlərini eşitdik. Vətən əziz oldu bizim üçün. Vətən canımızdan əziz oldu. 35 ilə yaxındır ki, biz müstəqilliyimiz, süverenliyimiz, ərazi bütövlüyümüz uğrunda şəhidlər veririk. Lakin həm Ulu Öndərdən, həm Ulu Öndərin siyasi davamçısı, mühtərəm prezidentimizdən öldü var, döndü yoxdur şarını eşidib, özümüzə dərs götürdük, düşmənin qabağından çəkilmədik və bu gün də dünya dövlətləri qarşısında vüqarla, məğrur dayanaraq dövlətimizin bütün ərazisində süverenliyimizin bərpa edildiyi min əsr yol getmək olar, dünyanı titrətmək olar. Respublikasının silahlı qüvvələrinin Ali Başkomandanına eşq olsun, yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan xalqının milli birliyi, millətimizə, xalqımıza eşq olsun, qəhrəmanlarımıza eşq olsun. Sağ olun, diqqətinizə görə. Allah bizlərə səbr versin, dözüm versin. Mən də bir şəhid anası kimi, Əliyev Əlisan anasıyam. Oğlum evdən çıxanda dedi, ana, başı həmişə dik tut. Mən canımla, qanımla vətənimi qoruyacağım. Anamı qoruyacağım, bacımı qoruyacağım. Qoymaram mənim vətənim, anam, ayaq ata tapdalansın. Canımla, qanımla torpağımı alacağım. Oğlum ancaq onu da elədi. Torpağını da aldı, canını da ancaq. Yenə Allah şəhidlərimizi rəhmət eləsin, onların məqamı uca olsun. Bizi ucaqdılar ancaq, özləri ucaqdılar, bizi qocaqdılar. Yenə hamımıza səbir versin. Allah bu balayı üstümüzdən götürsün. Allah analara səbir versin. Allah bu əskərlərimizi qorusun, vətənimizi qorusun. Allah erməniləri zəlil eləsin. Onların gözləri çıxsın. Onların anaları bizi kimi başlarına qara bağlasın. Bizim balamız canımızdan getdi. 3 sildir şey olacaq. Yenə mən yenə gözüm oğlumu axtarır. Allah heç ananın ürəyinə bala dağılırmasın. Təşəkkür edirəm hamımıza, bir ana kimi hamımıza. Yenə can sağlığı arz edirəm. Allah bu bala üstümüzdən götürsün. Ana, bala, baldan da şirindir. Balanın yerini heç kim əvəz eləyə bilməz.
Yine bala baladır. Allah'ın ruhları şad eləsin. Bütün çizimde Allah bizlere sabır dözüm versin. Əziz analar, əziz atalar. Sağ olun, teşekkür ederim hamınıza. Sağ olun, sağ olun. Bugünleri 20 sentyabr anım günüdür. Bunu hamımız, her birimiz bunu dərk edirik. Bəzən vaxtı çox bir adam bilmir ki, bugünkü gün bizim qəmli günümüzdür, yoxsa bizim sevinc günümüzdür. Bəli, burada şairlik var. 2020-ci ildə, sentyabrın 20-sində burada şəhid anaları ki, bizlər ki var, o ümumi Azərbaycanın şəhid valideynləri. Dünyanın hər bir yerində müharibə olub, olur, olacaq da. Amma bizi kimi, balamızı biz ürəklə, həvəslə, sevinə-sevinə, əlindən tutub, avtobusa mindirib, gülə-gülə yola saldıq. Düzdür, müharibədə olmalıdır, itki olmalıdır. Çünki 30 il idi bizim torpaqlarımız düşmənin ayağı altındaydı. Onlar əkirdilər, becərirdilər, torpaqlarımızdan istifadə edirdilər. O təkcə bizim torpaqlarımız deyildi. Bizim namusumuz, hər şeyimiz idi. Biz ondan ötürü, o torpaqlardan ötürü bağlarımız, canlarım fəda verdilər. Biz gülək, bugünkü günlərdə onları qeyd edirik bu günləri. Məsələn, 8 noyabr gəlir Zəfər günü qabaqda. Bizim üçün çox böyük bir bayramdır. Mən bu şəhidlərimizlə, şəhid balalarımızla şəxsən fəxr edirəm. Çünki 20 sentyabrdan sonra bir neçə yerlərdə, uzaq yerlərdə mən oldum. Orada eşidəndə ki, bu şəhid adasıdır. Onlar şəhid adası deyibən bizi qucaqlamırdılar. Qucaqlayırlar ki, bizim başımız, alnımız qərb yerlərdə dikdir. İndi də var, hər yerdə var. Allah bizim ordumuzu qorusun. Mən bu şəhidlərimizlə fəxr edirəm. Alnım çünki dikdir. Həmişə baxıram, üzüm gülür. Allah bizim ordumuzu qorusun. Salam, hörmətli tədbir iştirakçıları. Hamınızı xoş gördük. Bugünkü gündə biz Ali Başkomandanın əks həmlə tapşırığı verəndən 3 il keçir. 27 sentyabr 2020-ci il. Bu vaxta kimi biz təxminən 200 il torpaqlarımızı itirə-itirə gəlmişik. Bu torpaqlarımızı bizə qaytaran bizim şəhidlərimiz oldu, qazilərimiz oldu, bizim ordumuz oldu, zabitlərimiz və əskərlərimiz oldu. Onlarsız biz heç nə elə bilməzdik. Ona görə də mən bütün şəhid valideynlərinə, atalara, analara, qardaşlara, bacılara deyirəm, başınızı dik tutun. Çünki biz artıq qalib xalqıq. Biz qalib gəlmişik. Mən öz oğlum Vüsal haqqında bir neçə kəlmə demək istəyirəm ki, bu hələ müharibə başlamamış deyildi, ata, müharibə olsa mən hökmə gedəcəyəm. Çünki başqa xalqların, başqa millətlərin gözünə dik baxa bilmirik. Ona görə də müharibə başlandı və getdi. 39 gün müharibədə iştirak elədi. 6 onlar burada Şuşada şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar bizim qeyrətimizi, namusumuzu, mənliyimizi qaytardılar, kimliyimizi qaytardılar. Bu xalqın dünyada tanıtdırdılar bu xalqı. Dedilər ki, belə bir xalq var və biz bundan sonra başı dik, başı uca və bütün alnı açıq yaşayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bizə səbir və dözüm versin. Sağ olun. Rəhman-ı Rəhim, kifayət qədər qiymətli və dəyərli sözlər deyildi əziz və hörmətli şəhid ailələri. Ona görə mən sizin huzurunuzda xalqımıza, millətimizə, vətənimizə, şəhidlərimizə, qazilərimizə, ordumuza dualar eləmək istəyirəm. Çünki sizin dediyiniz amillər inşallah duanı rədd eləməz. İlahi, an verir səni izzət və dəlalı və şəhidlərimizin məqamı alidir, daha da ali elə. İlahi, yaralı qazilərimizə şəfa verdilər. Şəhid ailələrinə, valideynlərinə səbir ver. İlahi, şəhid balaların xoşbəxt elə. İlahi, ordumuzu, sərhədlərimizin, vətənimizin, dövlətimizin keşiyində duranları hifz elə. Vətənimizin düşmənlərin zəlulu xar elə. İlahi, hər kəs
her məqamda da Azərbaycanımızın, dövlətimizin, vətənimizin daha da çiçəklənməsi, güclənməsi, qüdrətlənməsi üçün çalışır, onları hifz elə. İlahi bu dövlətin düşmənlərin, bu vətənimizin düşmənləri və düşmənlərə havadar olanları da zəlil-i xar elə. Allahümme salli ala Muhammedin və ali Muhammed ilə ərvahi cəmi'i şühədâ ilə nüfdi səbabə surəti mübarəkətil Fatihəti Nazım. Bismillahirrahmanirrahim. Hörmətli şəhid valideynləri, atalar, analar, əziz qazilər. Allah səhv olsun. Görüşəcək. Thank you.